biriydi bu. Sırada ise diğer bir iştirakçımız var ve düşünürüm neticelerden aslı olmayarak belki de bu ilin bizim milli seçim turlarının en yadda kalan iştirakçısı oldu bu iştirakçı. Söylediğim ona Mr. Pozitif Rövşen Azizov. Rövşen Azizov. Geçenler dövüş sənətlərində dünya çempionatında iştirak etmiş və dünya çempionu tituluna sahib çıxmışam. Amma bu dəfə musiqi sahəsində öz sözüm demək istəyirəm. Və inanın, əlimdən gələn hər şey edəcəm ki, məhz mən nömrə bir olum. Told the truth to me about going.
Bütün dəstəkləyənlərə qoy hamı bilsin. Azərbaycanın təhsilində parlaq səhifədə 220 salı məktəb. Mən fəxr edirəm ki, 220 salı məktəbdə müəllim işləyirəm. Çünki bu məktəb bir neçə il öncə hamıya məlumdur ki, Barcelona'da, İspanya'da dünyanın 145 ölkəsinin 1400 komandası arasında birik yarışının birinci oldu. Sübut elədi ki, bizim təhsilimiz dünyanın inkişaf edilmiş ölkələrin təhsilinin geri qalmır. Yaşasın Azərbaycanda 220 salı məktəb uşaqları və müdiriyyəti. Oh my God! I will kill you! I will kill you! You are mine! Never! Don't forget that I am Tom Ford! I will kill... Oh my God! Oh, she's very strong! Oh my God! Oh my God! She's so... Oh my God! She's very strong! Ah, sen ne güçlüsün! Ve sen beni çempiyon mu demenem? Sen de mi çempiyon var mı? Kızlar da böyle güçlü olmuş. Bak sen dünya çempiyonusun karate üzere, biz de dünya çempiyonuz Eurovision üzere. Rahatım olanda dalaşılabilir. O kadar iştirakçılarımız olur ki her hepsi bir cür. Düz ben bunda daha çok hekim okşasam da neyse. Sensei bunu görseydi. Böyle yeri gelmişken, Sensei'nin adı Mario Iguana. Konnichiwa Sensei Mario Iguana. Yes! Alkışlar düşür, hakikaten. Azerbaycan'da, Azerbaycan öz igid oğulları və qızları ilə fəxr eləməlidir. Və onun üçün də mən hər zaman demişəm, Azərbaycan xalqı bir ailədir. Biz hamımız bu ailənin üzü kimi bir olmalıyıq, bərabər olmalıyıq. Əgər biz bərabər olsaq, qarşımızda istənilən yad elə qüvə acısı! Əla, super. Bax, mənə mikrofon lazım deyil, təşəkkürlər. Rövşən Əzizov idi, hörmətli tamaşaçılar bu və bugün doğrudan da biz yerimizi dəyişdik. Yəni, Rövşən əslində səhnədə olanda nə aparıcı lazımdır, nə heç kəs lazımdır. Özü danışacaq, özü təqdim edəcək, özü oxuyacaq, özü də oynayacaq və hər kəsi əyləndirəcək. Rövşən, sənə təşəkkür bildirirəm nəyə görə? Bu həftə ərzində bizi lazımı qədər sevindirdin, əyləndirdin və pozitiv enerji bizə bəxş etdin. Təşəkkürümü bildirin və onu da qeyd edim ki, Rövşən nəinki ingilis dili müəllimidir, həmçində bu həftə ərzində, daha doğrusu bir neçə saat ərzində mənə də müəyyən karatədən dərslər dedi. Ona görə çox sağ ol deyirəm. Təşəkkürlər. Sən hələ danışırsan. Bir söz, bir söz. Siz pozitiv enerji dediniz. Aha. Mən pozitiv enerji haqqında xalqa bir söz deyim gedirəm. Dinə. Onu unutmayın uşaq insanlar. Unutmayın ki, mən bir müəllim kimi sizə məsləhət verirəm. Həyat ömür qısadır. Bu qısa ömrü fikirlə, dərdlə, boş-boş mübahisələrlə, qeybətlə keçirməyin. Başqalarını pisli eləməyin. Və hər əgər nəcə fikirləşsən, həyatını hansı simdə yükləsən, o olacaq. Unutmayın, ömür qısadır. Deyin, gülün, yaxşılıq edin, başqalarına pisli eləməyin. Qoy sizi sevsinlər, siz də sevin. Daşı, torpağı, suyu, çok, havanı, bəli. Paxıllı olmayın. Düzdür. Budur mənim sözüm. Tamamilə doğrudur. Rövşən Əzizov. SMS nömrəsi 305. Əslində, mən nədən qorxmadım bugün Rövşən Əzizovun dünya çempionunun qarşısına çıxmam? Ona görə ki, bizim nə qısıq orta sıx